Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, Azərbaycan ordusu Ali Baş Komandanın rəhbərliyi ilə yeni bir tarix yazır və qələbələri Ali Baş Komandan mütəmadi şəkildə elan edir. Amma bu qələbələrə gedən bir yol var. Bu, tariximizin yenidən yazıldığı yoldur. Bax, bu barədə istərdik danışaq. Həqiqətən tariximiz dəyişir. Biz ötən verilişlərdə də sizinlə söhbət zamanı mən bildirdim ki, bugün bizim həyatımızda baş verən bu qələbələr Azərbaycan tarixinin ən parlaq qələbələrdir. Şanlı bir dövr yaşayırıq. Çünki ermənilər bu torpağa köçürülüb gətirilindən sonra ilk dəfədir ki, onların ssenarisi bu torpaqlarda genişlənmək, ərazi tutmaq, Böyük Ermənistan yaratmaq, bu ssenarilər alt-üst edilir. Və tutduqları torpaqlardan ermənilər qovulur, sözün əsl mənasında rüsvayçılığına qovulur. Bizim prezidentimiz bütün Cənubi Qafqazın tarixinin, Azərbaycan xalqının saxtalaşdırılan tarixinin yenidən yazılmasına nail oldu. Heydər Əliyevdən başlanan o tarixin yenidən yazılmasına nail oldu. Küləşək barəsində söhbətlədik, bu böyük qələbəsi bizim prezidentimizin. Xəritələr tamamilə dəyişdirildi. Mən bunları bəyan eləməliyəm xalqa, sizin burada olmağınızdan faydalanmalıyam sözün əsl mənasında. Bax, burada Qarabağ, real tarix, faktlar, sənədlər. Kürəkçaydan sonra Prezident Tarix Enstitutunun demək olar bütün elmi tədqiqat istiqamətini bugünkü qələbələrin əldə olunmasına yönətdi. Şərt qoydu ki, gündə bir arsaq yazırlar. Yəni bizim saxların tarixində saxtalaşdırıb, güya arsaq bunların sözüdür. O ərazi bunların ərazisidir, Qarabağın mükəmməl tarixi yazılmalıdır. Və ona qarşı siz elə kitab ortalığa qoymalısınız ki, ermənilərin bu saxtakarlıqlarının daşı daşı üstə qalmasın. Və biz prezidentin tapşırığını yerinə yetirərkən, baxın, Qarabağ, real tarix, faktlar, sənədlər. O kitabın üstündə, üz qabığında Dağlıq Qarabağ sözü yoxdur. Münaqişə Azərbaycan-Ermənistan Dağlıq Qarabağ münaqişəsidir. Amma Qarabağ, real tarix, faktlar, sənədlər. Yəni, Qarabağı prezidentin tələbi ilə biz bütövlükdə Azərbaycanın tarixi vilayətə kimi, Qarabağ xanlığı kimi, dövlətimiz, ərazimiz kimi verdik. Bütün tarixdə bu faciələrə qədər ki tarixini verdik. Bu prezidentin çox böyük qələbəsi idi. Dalınca prezident şərh qoydu Naxçıvan tarixini. Çünki ermənilər Naxçıvana da iddia irəli sürürlər. Naxçıvan tarixi yazıldı. Naxçıvan tarixi və abidələri. Amma prezidentin bu məsələlərdə çox tarix enstitutu qarşısına qoyduğu ən ciddi tələblərdən biri bir oldu. Bunu dəfələrin çıxışlarında da prezidentimiz deyib. İrəvan xanlığının tarixi yazılmalıdır. İrəvan xanlığının tarixi nə üçün yazılmalıdır? Prezident, bax, bugünkü bu qələbələrin bünövrə daşlarından biri İrəvan xanlığının tarixidir. Yəni, ermənilərə sübut olundu ki, elmi cəhətdən bu elmi mübarizdə, informasiya müharibəsində Azərbaycanın və şəxsən prezidentin çox böyük qələbəsidir. İrəvan xanlığının tarixi yazılmaqla ermənilərə sübut oldu ki, siz bu yerlərdə olmamışsınız. Sizi bura köçürüb, keçmiş Azərbaycan dövlətinin, İrəvan xanlığının yerində sizə dövlət yaradılıb. Yəni, məna bundan ibarət idi. Prezident onu dalınca üstə durdu ki, bu rus dilinə tərcümə olsun. Dünya, 11 dünya dillərində çıxıb. Varşavadan tutmuş Küveytə qədər, Qahirəyə qədər dünyanın müxtəlif ölkələrində onun təqdimatını keçirmişik. Romada təqdimatını keçirmişik bu kitabın. Prezidentin tarix üstünə Davosa gedirdi. Davosa gedərkən tarix bizə xəbər gəldi ki, mən sahil bağında olmalıyam və oradakı daşnaqlara, Şaumyan, onun cəllad Azərbaycan xalqına qarşı soyqırımı həyata keçirən 26 Bakı komissarları adlanan, onlara qoyulan abidə sökülməlidir. Mən inanmırdım ki, Şaumyan oradadır və inanırdım ki, orada 26 cəsədin qalığı yoxdur. Amma prezidentin böyüklüyüdür, tarixi nə qədər dərinə bilməyi və bugünkü günlərə hazırlaşmağıdır. Və getdim ora, Akademiyanın vitse-prezidenti o zaman Arif Həşimov idi. Biz 4 gün o qazıntılarda iştirak elədik. Alet tibbi ekspertizə Şakir Musayev, o da öz heyəti ilə gəldi. Və 4 gün, deməli, o sahil bağındakı bu cəllatlara qoyulan abidə söküldü. Və söküldü, nə məlum oldu? Altı beton tökülür. Yanları beton, üstü də 65 sm betonun içərisindədirlər. Orada heç nə, heç yerə gedə bilməzdi. Və axtarışlar nəticəsində bir dırnağın ucu qədər də sümük kənarda qalmadı. Məlum oldu ki, orada 23 cəsədin qalığı var. Və oradaca müəyyən edildi. Məlum biz istədik, yaşa görə düşsünlər. Bu, Məhkəmə Tibbi Ekspertizə İnstitutunun xidmətidir.
Oradaca 4-5 günün içərisində yaşlar müəyyənləşdirildi və yaşa görə düzüldü 23 cəsədin qalığı. Olmayan kimdir? 40 yaşında Stefan Şaumyan yoxdur orada. Tatovay Samiryan, bizim burada küçə, bu Çəmbərkənd qəbirstanlığından az qala Koroğlu metrosuna qədər Amiryanın adını daşıyırdı o küçə. O kimdir? O Bakını qan içində boğan. Ondan sonra Şamaxıda rüsvayçılıqla bizim Azərbaycan xalqı, Lalayanla birlikdə bizim Azərbaycan xalqına qarşı divan tutan, ən alçaq iğrənç hərəkətləri törədən Tatovay Samiryan və Sultan Əbdülhəmidi öldürməkdən ötürü terror qrupunun başçısıydı. Öldürə bilmədi, qaçdı Şaumyan onu bura gətirdi. Deməli, bunun cəsədinin qalığı yoxdur. Avakyan kimdir? İçəri şəhərdə, o qapılardan girəndə orada komendatura keçmişdə orada silah paylama yeri 18-20-ci illərdə. Orada kim ermənidir ona silah paylayan? Bu üçünün cəsədinin qalığı aşkar olmalı. Məlum oldu ki, yalandır bu məlumatların hamısı, göyə 26-lar orada hamısı dəfn olunub. Orada 26 başkomissarının başçılıq eləyən olmadı. Ondan sonra soyqırım cəllətlərinin üçü ondan birlikdə olmadı. Və mən onu xüsusi qeyd eləmək istəyirəm. Bunlar hamısı bəyan olduğundan sonra bizdən kənarda, Moskvada da başladılar bizə tariximizdən hücum. Çox təəssüf ki, ölkəmizin içində də hücumlar başladı, keçmiş konsepsiyanı qoruyub saxlamaq. Hər zaman prezidentin biz dayağı olduğunu bizə tarix önüstü hiss elədik. Və bütün o işlərin gedişində bizim əleyhimizə kitab da yazıldı Azərbaycanda. Biz o mübarizənin gedişində axtarışlar arxiv sənədi aşkar elədik. Bu 12-ci ilə aid bir arxiv sənədidir. Stefan Şaumyan Daşnak Partiyası Başı Komitəsinin üzvü. Bunun rəhbərlərindən biri. Və ermənilər də o zaman 18-ci ildə Daşnaklar əsas ümidi Şaumyana bağlamışlar. Sovet rejimindən yaxınlaşıb və Böyük Ermənistan orada Anadolu'nun deməli şərqində dövlət yaratmaq bizim torpaqlarımızda. Dərhal da soyqırımlarını başlamışdı Böyük Ermənistan yaratmaqdan ötürü. Bu prezidentin bu sırada gördüyü bugünkü qələbəyə gələn informasiya müharibəsində elmi azlıqda ən böyük addımlarından biridir. Mən bunu xüsusi qeyd eləməliyim. İndi sahil bağında 26 Bakı komissarlarına abidə qoyulmuşdur. Mən də gəldim, fikirləşdim ki, bu nə məsələdir? Bunlar Azərbaycan xalqının qanını axıdıblar. Bizi məhv eləyiblər. Şəhərin mərkəzində abidə mi olar? O abidə söküldü. Və o quldur dəstənin üzvlərinin abidələri də söküldü. Və düz deyiləmişəm. Və onların qəbirləri oradan köçürüldü. Bütün dini ayinləri gözləmək şərti ilə. Ancaq bu dözülməz idi ki, şəhərimizin mərkəzində Azərbaycan xalqının düşmənlərinə abidə ucaldılır. Soyqırımlarının hər birisini bizə dedi, soyqırımların tarixi yazılmalıdır. Harada Azərbaycan elminə qəbul edirdilər, bizim tarixşünaslığında soyqırımı qəbul edirdilər, vətəndaş müharibəsi işlətməyə qoymurdular. Prezident üstündə durdu, bütün kitablar Azərbaycanın bütün bölgələrində soyqırımlarının tarixi yazıldı. Və sübut olundu, sənədlər sübut olundu prokurorluqla birlikdə. Və biz 5 beynəlxalq soyqırımı konfransı keçirdik. 5 konfrans. Və onu deyim ki, bu konfransların keçirilməsinə də qarşı çıxış edənlər vardı bizim ölkəmizin içərisində, müəyyən dairələrdə. Prezident arxamızda durdu və biz dünyanın hər konfransa, dünyanın müxtəlif ölkələrindən 50-yə qədər nümayəndə gəlirdi. Mən bugün bəyan eləmək istəyirəm ki, bizim o 5 beynəlxalq soyqırımı konfransının hər birinə bizim prezidentimiz xüsusi müraciət göndərib dünya alimlərinə. Bu soyqırımı konfranslarında prezidentin bu məktubları, müraciətləri dünya alimlərinə son dərəcə təsir göstərdi ki, Azərbaycan prezidenti bu məsələlərin bu qədər dərindən bilinçlidir və eyni zamanda soyqırımların real tarixinin açılmasına Azərbaycan prezidenti bu qədər qayğı göstərir, elmi himayə göstərir. Azərbaycan prezidenti hələ prezident olmamışdan deməli, bizim Milli Məclisdə Aşbayada Azərbaycan deməli Avropa Parlament Assambleyasında, Avropa Şurasının orada bizim nümayəndə heyətinə rəhbərlik edirdi. Orada bu döyüşlərə başladı və o tribunadan bütün dünyaya Dağlıq Qarabağın Azərbaycan torpağı olduğunu, Qarabağın tərkib hissəsi olduğunu və Dağlıq Qarabağında anlayış olmadığını Azərbaycan tarixində prezident döyüşləri oradan başladı. Və əsas məsələ bax, bugünkü qələblərin kökündən biri odur ki, bu yeni döyüşləri prezident bütün verdiyi intervyularda davam elətdirir. Birləşmiş Millətlər Təşkilatındakı 4 sənəddən həyata keçirməyən 4 qətnamədən başqa
Azərbaycan prezidentinin birbaşa qayğısı ilə, birbaşa himayəsi ilə, onun səyi nəticəsində İslam Əməkdaşlıq Təşkilatında, ondan sonra qoşulmama hərəkatında, bütün dünyanın iri beynəlxalq təşkilatlarının hamısında Qarabağın bütövlükdə Azərbaycan torpağı, o cümlədən Qarabağın dağlıq hissəsinin Azərbaycan torpağı olduğu təsbit olundu. Yaqub müəllim, Xudafərinə Azərbaycan əsgəri Azərbaycan bayrağını sancdı və Xudafərin Azərbaycan tarixinin, Azərbaycan dövlətinin, Azərbaycan xalqının bir simvoludur. Amma hansı simvoludur? Bax, o simvolu istərdik, açıqlayasız. Xudafərinin alınması elə bizim bu ordumuzun qələbələri içərisində Azərbaycan prezidentini üçün yüzillərlə bir minnətdarlıq tarixidir. Xudafərinin alınması. Mən Xudafərinə tarixçi olaraq o körpünün alınmasını şərəf hesab edirəm. Xudafərin nədir Azərbaycan üçün? Xudafərin körpüsü Azərbaycan üçün o taylı bu taylı Azərbaycanı birləşdirən körpülərdir. O körpülər bütöv Azərbaycanın körpüləridir. O körpülər tarix boyu Azərbaycan xalqının birləşməsinə xidmət edib. Tarix boyu Azərbaycanı dünyaya çıxarıb. İki məsələni xüsusi qeyd eləmək istəyirəm Xudafərinlə bağlı. Onlardan biri Azərbaycan Böyük İpək yolunun üzərində olub. Böyük İpək yolunun isə bütün qanadı bu yandan Şəki, o tərəfdən Təbriz, Təbriz bazarları, bütün dünya Təbriz bazarlarına gəlirdi, bütün dünya Şamaxıya gəlirdi, Şəkiyə gəlirdi və bütün böyük Azərbaycan ərazisi dünyanın ticarət meydanı idi. Dünya iqtisadiyyatının inkişafında çox mühüm rol oynayırdı. Bütün Avropa, Hindistan ədviyyatını, Orta Asiyanın, Çinin mallarının hamısını Azərbaycan şəhərlərinə gəlib alırdı. Və bunun üçün də Azərbaycanın çox geniş əlaqələri vardı. İndi siz təsəvvür edin, Volqa-Xəzər yolu ilə şimaldan şərqə, deməli Avropa, Rusiya, Avropanın böyük hissəsi Xəzərlə Dərbənd keçidindən gəlib Azərbaycana gəlirdi. Xəzərdə, Niyazabadda, Dərbənddə gəmilər yan alırdı. Oradan kərbanlar gəlirdi Şamaxıya. Şamaxıda bəzən qışa düşəndə 3 ay orada qalırdılar. Və həmən o körpülərdən keçib Təbrizə gedirdilər. Həmən o körpülərdən keçib Qəzvinə gedirdilər. Həmən o körpülərdən keçib Böyük Səfəvi İmperiyasının sonralar paytaxtı olan İsfahana gedirdilər. Yəni bu, o taylı bu taylı Azərbaycanı birləşdirən körpülərdir. Və bu baxımdan da Azərbaycan tarixində bu qələbənin son dərəcə böyük əhəmiyyəti var. Və bu körpülər bizim şərəf tariximizdir. O mənada ki, bu bizim eyni zamanda qədim tariximizdir. Siz baxın, Xudafərin körpülərindən birini, baş körpü, Həzrət Peyğəmbərimizin zamanı, Peyğəmbərin yaxın adamlarından birisi, Bəkir ibn Abdullahın onun adı ilə bağlıdır. Xəlifə Ömərin zamanında Azərbaycanın fəthinə göndərilən ordulardan birinə başçılıq edənlərdən biridir. Və onun adı ilə bağlanır ki, baş körpü onun göstərişi ilə tikilib. Bu getdi hara? Getdi 7-ci əsrin ortalarına. Görün, 7-ci əsrin ortaları baş körpü o cür möhtəşəm bir abidə. Mən bunun bizim tariximizdəki rolu, o taylı bu taylı Azərbaycanın birləşdirilməsini bir kənara qoysaq, görün bizim nə qədər qədim. İndi baxın o körpülərin hamısı. O körpülər dünya körpü salma mədəniyyətində şah əsərləridir. O körpülər əvvələ Arazın daraldığı dərədə elə yer seçilib ki, orada körpü inşa eləmək özü də o qədər asan məsələ deyil. Çayın, deməli, iki sahilin bir-birinə yaxınlaşdığı yer. Və o körpülərin dayaqları çayın içərisindəki qayaların üzərindədir. Və o demək ki, o körpülərin özülü heç zaman sarsılmaz, qayanın üzərindədir. Yəni bu memarlıqda xüsusi bir addım, bunu memarların sözüdür, amma bizim memarlıq mədəniyyətinin tarixində də xüsusi əhəmiyyəti var. Və ondan sonra bizim imperiyalarımız, 11-ci əsrin ortaları, o körpülərdən nə qədər bizim müzəffər yürüşlərimiz olur. Tarix boyu, böyük imperiyalarımız, böyük Eldənizlər imperiyası, böyük Qaraqoyunlu imperiyası, Ağqoyunlu imperiyası, Səfəvi imperiyası, yəni bizim tariximiz üçün bu körpülərin son dərəcə böyük əhəmiyyəti. Və eyni zamanda bəzən də tarix abidələrin bir ibrət tarixi də var bizim. O baxımdan da o körpülərin elə zamanlar olub ki, deyək ki, Azərbaycan ikiyə bölünəndən sonra, ondan sonra Sovet dövründə Azərbaycanın iki sahildəki bu xalqı, Azərbaycan, Rusiya, İran yaxınlaşmanın bizim xalqımızın iki sahildə yaşayan bölünən xalqımızın yaxınlaşmasının qabağını almaqdan ötürü göstəriş verilib, onun o tərəfdən, bu tərəfdən də tağları uçurulub körpülərin və sonradan
bərpa edilibdi. Ondan sonra Məhəmməd Qacarın hücumu zamanı Qarabağlı İbrahim Xəlil xan da o körpülərdən birisinin tağlarını çökmüşdü, onu da Qacar bərpa elətdirmişdi. Yəni bütün bizim tariximizlə bağlıdır, memarlıq tariximizlə bağlıdır, amma mən düşünürəm ki, bizim o taylı, bu taylı bütün Azərbaycanı, xalqımızı həmişə bir-birinə bağlayan mədəniyyətimizi, düşüncələrimizi, əqrəbalığımızı bir-birinə bağlayan körpülərdir. Və o körpülərin üstündə də bayrağın sancılmağı Azərbaycan şərəf tarixinin ən şərəfli səhifələrindən biridir. Və mənim də vaxtda kitablarımızdan birisinin üzərinə, o körpülərin üzərinə mən lələyi, düşüncəmizi, təfəkkürümüzü və əyri qılıncı yatağını qoymuşdum ki, bu vaxtilə bu qılınç, bu idrak, bu təfəkkür bütün Azərbaycanın saxlanması üçün sərkərdlərimizin timsalında çox böyük rol oynamışdı. Ona görə tarixi olaraq da son dərəcə böyük sevinç içindəyəm. Prezident, yaşayış məntəqələrimiz, rayonlarımız, şəhərlərimiz azad edildikcə onların adlarını öz tarixi əzəli adlarına qaytarır və bu hallardan biri məhz Su Qovuşanda baş verdi. Prezident Su Qovuşanın tarixi adını özünə qaytardı. Su Qovuşan Azərbaycan üçün nədir? Prezidentin bu addımının son dərəcə böyük rəmzi mənası ondan ibarətdir ki, bizim keçmiş İrəvan xanlığının ərazisində bütün xəritələrin hamısından, prezident hamısının adını çəkir. Özü də Çar Rusiyasının işğal xəritələrində hamısı bizim yer adlarımızdır. Hamısının adını dəyişdiriblər. Su Qovuşanın bizim üçün məna nədən ibarət, tarixi məna? Tarixi məna ondan ibarətdir ki, Azərbaycan prezidenti bununla göstərdi ki, bütün tarixi adlarımız yenidən bərpa olunacaq. Təkcə torpaqlarımız azad edilməyə yox, tarixi adlarımız bərpa olunacaq. Və prezident eyni zamanda bununla onu bildirdi ki, dünyaya ermənilər işğal etdikcə bütün torpaqlarda bizim adlarımız dəyişdirilib. Və bunun digər əhəmiyyəti ondan ibarətdir ki, son dərəcə əhəmiyyətli bir strateji məkandır Su Qovuşan. Su Qovuşan o məkandır ki, oradan bütün ətraf bölgələrə hərbi baxımdan komanda nəzarətini eləmək mümkündür və irəli getmək üçün, ordu üçün çox böyük hərbi əhəmiyyəti var. Amma bizim üçün digər çox mühüm əhəmiyyəti ondan ibarətdir ki, həmən o Su Qovuşanda ermənilərin iki hərbi hissəsi yerləşdirilmişdir, oranın hərbi əhəmiyyəti nəzərə alınaraq. Və bellərini də o iki hərbi hissəyə bağlayırdılar ki, onlar güya dırnaq arası dayanış göstərəcəklər bizim ordumuza qarşı. Böyük mənası oldu ki, onları da darmadağın elədi bizim müzəffər ordumuz Ali Başkomandanın başçılıq altında. Amma bizim ürəyimizdə də bir təsəlli çiləndi. Nə üçün? Orada bizim çox yüksək də, Mingəçevirdən çox yüksək də böyük su anbarımız var, Sərsəng su anbarı. O Su Qovuşan, biri Tərtər çayı, o birisi isə Laçın tərəfdən gələn çox tarixi bir addır. Qayalar arasında sığınacaq yeri deməkdir. Toroqay. Toroqay bir bizim tarixdə yer adlarımız var, Qax rayonunda da var və eyni zamanda bir quş addır. Azərbaycan üçün çox xarakterikdir. Və o Toroqay ilə Tərtər çayının qovuşağındadır. İki su, iki çay qovuşur. Görün, xalqın verdiyi addır. O adı prezident bərpa elədi. Amma orada başqa bir məsələ də var. Başqa məsələ odur ki, o strateji yüksəklikdə bizim su anbarından oranı ələ keçirməyən ermənilər Aran Qarabağdakı 1000 hektarlarla torpaqlarımızı bizim əkib becərməyə imkan vermədilər. Bizim tarixi adlarımıza qarşı soyqırım həyata keçirilib. Biz onları da bərpa eləyəcəyik. Və bu yolla gedərsən, gələcək nəsillər o İrəvandakı adları da bərpa eləyəcəklər. Bu qələbələrin son dərəcə tarixi əhəmiyyəti bugün görünməkdədir. Bu təhlil olunacaq. Tarixin üstündə ayrıca əsər hazırlanır. Bizim bu qələbələrimizlə bağlı Ali Başkomandanın başçılığı ilə. Amma indidən mən deyərdim ki, ən böyük bizim qələbəmiz Azərbaycan xalqı bütövləşdi. Xalq prezidentin ətrafında yumruq kimi birləşdi. Xalq gördü ki, Ali Başkomandan olaraq prezident hakimiyyətə başlayanda verdiyi sözü millətin qarşısında yerinə yetirdi. İkinci erməni dövləti yaradılmayacaq. Və xalq bütövləşdi. Amma xoşa gəlməli oldu ki, dünyadakı 60 milyonluq Azərbaycan xalqı bütövləşdi, birləşdi. Türk dünyasında Azərbaycan xalqının yeri göründü. Bizim xalqımız dünyada ad qazandı ki, o torpağını tək başına almağa qadirdir. Amma bizi sevindirdi eyni zamanda. Bizim şimallı, cənublu xalqımız da bütövləşdi. Görün, Xudafərinlə bağlı bizim sərhəd boyu hərbi əməliyyatlarımız gedəndə sərhəddən o tayına cənubdakı qardaşlarımız gəldi bizi
təbrik elədi. Və bizim çətin məqamımızda Təbriz, Cənubdəyə qardaşlarımız ayağa durdu. Ya Qarabağ, ya ölüm! Qarabağ, ya ölüm! Ya Qarabağ, ya ölüm! Ya Qarabağ, ya ölüm! Bu, o deməkdir ki, Azərbaycan xalqı otaylı-butaylı yaşayır. Xalq olaraq bütövdür, xalq olaraq həmişə bir-birinin yanındadır. Yaqub müəllim, təşəkkür edirik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.